Ar-Rahman-Rahim. Deməli, Vəsail Şiəni kitabın yazan buyurur. Elhamdülillahi aləl hidayə ilə təvhid vəl adl vəl vilayə və salatu və salam alə Muhammedin və alihi əl-munqəzin minəl qabayə. Həmd olsun Allaha ki, bizə hidayət verib, təvhidə və ədalət və ədlə, vilayətə və salat və salam olsun Peyğəmbərə və onun pisliklərdən uzaq olan ailəsinə. Sonra da ba'du fa yaqul al-faqir ila Allah. Al-ghani deyir fəqir, Allaha olan fəqir bəndə, ki ghani Allaha olan bəndə Muhammed ibn al-Hasan ibn Ali ibn Muhammed al-Hur al-Amili belə deyir. Hadihi risalatun mustamilatun, bu bir risalədir ki, yəni bu yazdığım kitab şamildir nəyə? Ala ma la budda minhu min al-ahkam al-thabita an ahli al-isma alayhimus salam. Bu bir risalədir, yəni bir yazıdır ki, bir kitabdır ki, şamildir, bəli, nəyə? O şeylərə ki, labuddir, vacibdir, o sabit əhkamlardan ki, imamlardan yetişib bizə. Yəntəfi'u bihal avammu, ki, avamlar fayda aparsın bunu, avamlar, yəni rivayət bilməyənlər, savadsızlar. Bəlil uləmaul əlam, nəinki avamlar, hətta əksinə, hətta deyib, böyük alimlər də bundan istifadə eləsin. Mücərrədətən anil məsail illəti leysət bi mənsusətin fir rivayət. Bəli, mücərrədə. Bu nədir? O məsələlərdəndir ki, orada leysət bi mənsusə fir rivayət, rivayətlərdə mənsusdur. Musarraxın fi əqtərihə bi əlfəzil əyimmə. Ki, sərih olunub, sərihən yazılıb çoxsunda imamların öz ləfsəri ilə, ki, bəzən öz fətva yazmışıq, belə deyildi, amma rivayətini götürüb yazmışıq. Aleyhim əfsalus salatı, əssalavat, əfsalus salavat. Onlara ən üstün salavatlar, onların üzərində olsun. Niyə eləmişəm mən bu işi? Əlqeytuha, yazmışam bu işi, atmışam bu işi ortalığa. Liltimasi cəmaati min ixvan, əddin, min ixvan əddin. Din qardaşların, bir dəstə din qardaşların iltimasına görə, xahişinə görə. Yəni, sarışıyanı xilas eləmişəm. Və talib-ül haqqil mubin və aşkar haqqı tələb eləyənlər üçün və səmmeytuha hidayətəl ümmə ilə əhkəm ilə imma aleyhimussalam və adlandırdım bu kitabı, ümmətin hidayəti imamların əhkəmlarına aleyhimussalam və ləm ənqul əl-əhadis və nəql eləməmişəm, hədisləri nəql eləməmişəm illə minəl kütübil muqtəmədə, yalnız ehtimad olunan kitablardan nəql eləmişəm və tələqtü əsəni daha və onun sənətlərini yazmadım. Niyə? İxtisaran, xülası olsun. Və ehtimadən alə vücudiha, ki, və ehtimad eləmişəm o şeylər var, o rivayətlər var. Hünəkə, orada, yəni obrisi kitabda, müsnədətən sənətdə halda var obrisi kitabda. Səsif istəyən baxsın. Və qad intəxabdu, seçdim. Əl hadisəl, muhkəmə, muhkəmə hədisləri seçmişəm, mütşəbə hədisləri yazmamışam bura, ki, çaşdıra bilər insanları. Muhkəm. Əhadisləri orada qeyd eləmişəm. Əl-xaliyə ənil-muarizat, ki, muarizdən zidd xali olsun, ziddlərdən. Əvül-müştəmələ ələl-qarayn vəl-müracəhat. Və yaxud elə rivayətlərdir ki, şamildir. O rivayətlər çoxlu qərinələr var ki, bu imamlardandır. Və bu risalət şamildir nəsizdə müqəddiməyə və o müqəddimələr də isnə aşaradır. 12 də müqəddiməsi var. Yəni, fiqdən qabaq 12 də müqəddimə qeyd edilir. Əl-müqəddimətün ulə fil-əqli. Birinci müqəddimə əqildədir. Əql nə deməkdir? Qalə Sadiq aleyhissalam, Cəfər ibn Muhammed. Mən qanə aqilən, hər kəs ki, ağıllı ola, əqli ola, aqil ola, qanə ləhu dinun, onun dini olacaq. Və mən qanə ləhu dinun, və hər kəsin ki, dini olacaq, daxələl cənnə, o cənnətə daxil olacaq. O, bu sır rivayət. Ləmmə xələqəllahu l-əqlə, o zaman ki, Allah əqli yarattı, istəntəqəhu, onu Allah dindirdi, danışdırdı. Thümmə qalə ləhu, sonra dedi ona əqlə, əqbil, gəl fə əqbələ, o da gəldi. Thümmə qalə ləhu, ədbir fə ədbərə, dedi, get, o da getdi. Thümmə qalə, sonra dedi Allah, və izzəti və cəlalə, and olsun izzət və cəlalma, mə xələqdu xəlqən, huvə əhabbu iləyə minkə, səndən mənə daha sevimli bir varlıq yaratmamışam. وَلَا أَكْمَلْتُكَ إِلَّا فِي مَنْ أَحَبُّ Sevdiyim kəsdə səni ancaq kamil eləmişəm.
Ancaq sevdiyim kəs səni kamil eləmişəm. Əma bilün, inni mən, həqiqətən mən, iyyaka əmuru, bilginən ki, mən sənə görə əmr edirəm və iyyaka ənhi, sənə görə nəhy edirəm. Kimdə səni qərar vermişəmsə, ona əmr edirəm. Heyvana əmr eləmirəm, çünki onun əqli yoxdur. Və iyyaka uaqibu, sənə görə əzab verirəm və iyyaka ufibu, və sənə görə savab verirəm. Bəs bu rivayətdə məlumdur ki, əql özü müstəqil varlıqdır, ərazidir. Ruhun ruhda əmələ gəlir, ruhda olur. Ruh özü cəvhərdir, cəvhər. Onun müstəqil varlıq. Əql isə o alətidir, instrumentidir, belə deyək. Ondan düşündüm, fikirləşim. Məsələn, elə şeylə var ki, cəvhərdir. Məsələn, taxta cəvhərdir. Amma sarılıq, taxtanın sarılığı onun ərazidir. O yandırsın, qara olacaq. Aydın oldu. Lap yandırsın, külə döndərsin, onun cəvhərini aradan aparsan, məsələn. Toz edirsən, məsələn. Və qalə Sadiq aleyhissalam, İmam Sadiq aleyhissalam buyurdu, Əl-əqlu ma ubidə bihir rəhman. Əql o şeydir ki, Rəhman Allah onunla ibadət olunur, əqlində. Niyə görə Rəhman Allah deyib burada? Baxın, deyərdi Allah da, Rəhman adamı cəzalandırmır axı, dərhal. Dərhal cəzalandırsaydı, hamı ona ibadət eləyərdi, qorxusundan. Rəhman deyib burada. Əql o şeydir ki, Rəhman Allah dərk eləsə ona ibadət eləyirsən. Vaqtu siba bihil cinan və cənnətlər ondan əmələ gəlir, iqtisab olunur, yəni qazanılır. Qilə, deyildi imama, fəməl ləzi qana fi muaviyyə. Muaviyyədə olan bəs nə idi, əql idi? Qalə, imam buyurdu, tilkə nəkra, o əqldür, nəkradır, tilkə şeytana, o şeytanadır. Və hiyə şəbihətun bil əqli, o oxşir əqlə, və leysət bil əql, amma əqldir. Bəs məlumdur ki, əqli oxşan bir şeylər var ki, o şeytanadır, nəkradır, o bicdilər. Bir hadis də var İmam Rıza əleyhissalamdan Sadiqu kulli imrin, hər bir insanın kişinin dostu aqluhu, onun əqlidir və aduvuhu cəhluhu, düşməni də onun cəhlidir. Nadanlığı onun nə idi? Düşmənidir. Bir hadis də var Ma'ubidallahi bi şeyin əfzalu minəl aql. Əqildən daha üstün şey Allah'a ibadət. Əqildən daha üstün bir şeylə Allah ibadət olunmayıb. Ma ubidallah, Allah ibadət olunmayıb, bir şeyin, heç bir şeylə əfsəlu minəl əql, əqildən üstün. Əl-Qadım aleyhissalam İnnə lillahi alən nəsi hüccətəyin. Allahın insanların boyunda iki də hüccəti var. Hüccətun zahirə, zahirə hüccət və hüccətun batinə və batinə hüccət. Fə əmmə zahirə, əmmə zahirə hüccət. Fəl-rusul vəl-ənbiyyə vəl-əymmə. Peyğəmbərlər, rusullar və imamlar, ənbiyalar və imamlar. Və əmməl batinə fəl-uqul. Amma batinə hüccət insan əqlidir. İnsan əqli qabul edir Peyğəmbərin sözü. İnsan əqli Peyğəmbərliyi qabul edir, imaməti qabul edir. Əqli. Çünki ondan möcüzə görür. İnsan əqli deyir ki, imam düz danışandı. İnsan əqli deyir ki, imam Allah tərəfindən danışır. Əqli olmasa da insan onu başa düşməzdi ki. Və qal aleyhissalam. İmam aleyhissalam buyurur, La nəcatə illə bittaqə, nicat yoxdur. Yalnız itaətlə nicat var. Və ta'atü bil ilmi, itaət özü də elmlə olmalıdır. Və ilmi bittaəllümü, ilmiz özü təəllümlə öyrənmək nə olmalıdır. Və təəllümü, təəllüm isə özü bil əql, əql nə olmalıdır. Əql olması kimi dərs ki, siz taxtıya. Və la ilmə illə min alimin rabbaniyin, ilmin özü də yoxdur qətiyyən. Yalnız kimdən var? Rabbani alimdən, o da kimdir? İmamdir. Və yaxud imamın sözünü çatırıq. Və mərifətəl ilmi bil əqli. İlmi tanımaq özü əqlindədir. Əqlindən bilərsən ki, bu ilm Allahdan gəlib, ya insanın rəyidir, boş-boş gəlib. Və qil illəhu aleyhissalam, imama deyildi, Mal hüccətu alən nas əliyəmə, bu günləri insanlara hüccət nədir? Qalə aleyhissalam, imam buyurdu, əl-əqlu, əqildir. Niyə? Yuğrafu bihis sadiqu anillahi fə yusaddiqahu. Əqlin vasitəsindən tanınır Allah tərəfindən düzgün danışan insan ki, sən də onu təsdiq eləyəsən və likadibu aləllahi fə yukadibu və Allah tərəfindən olmayan yalancı ki, sən onu yalanlayasan. Əqlin. Məsələn, bir də insandır, hökum verir. Deyirsən, ay insan, haradanız bu hökmü? Deyir ki, özüm fikir tutamışam. Ağıl deyir ki, sən Allahın ölçəsi dörsən, mən sənə niyə itaat eləməliyəm? Bəlkə sən niyyətin var, nəsə pis niyyətin var, bəlkə sən Sən üçündən mənə xəbərim yoxdur axı. Sən nə məqsədən onu fətvanı verirsən, ya hökmə verirsən.
Və qalə Sadiq aleyhissalam, İmam Sadiq aleyhissalam buyurdu, Əl-aqlu dəlilul mümin, əqildir müminin dəlili, yəni yol göstərədi. Əl-savabu alə qadr əql, bir rivayətdə var, savab əqlin qədərindədir. Və ilə hadisə fi zəlikə kəfirə, əql barəsində rivayətlər çoxdur, bəblidir, kifayət edir. Əl-müqəddimə adı saniyə, ikinci müqəddimə elm haqqındadır. Elm nədir ümumiyyət? Qal Rasulullah sallallahu aleyhi və aleyhi. Allahın Peyğəmbəri buyurub tələbül ilmi, elmi tələb eləmək fariva vacibdir. Alə kulli muslim, hər bir müsəlmana. Ələ innallaha yuhibbu buğatil ilm. Bilin ki, Allah elm tələb eləyənləri sevir. Musa ilə salamına soruşdular. Həl yəsəun nas tərkəl məsələ, amma yaxtacuna iləyhi fəqalə la. Olar mı insanlar tərk eləsünlər? Sual eləməyi, o şeydən haqqındakı ehtiyaclar var o məsələyə. Sual tərk eləsünlər. İmam burada olmaz. Yəni, caizdir insanlara sual verməsinlər, gələk sual versinlər. İmam Musa ə.səmdən bir hədis var. Deyir, daxil oldu Allahın Rəsulü, daxilə Rasulullah sallallahu aleyhi və səlləm. Fil məscid məscidə, fə idə cəma'a, qəfil yodu bir dəstə insanlar, qəd atafu, tavaf elirlər, dövrəyə alıblar bir acılın, bir kişini. Fəqalə mahada, bu nədir Peyğəmbər dedi. Yəni, bu kimdir? Fəqilə əllamə, dedilər, bu əllamədir. Allah Rasulü buyurdu, və mən əllamə, əllamə nədir? Fəqalu, dedilər, ələmun nas, insanların ən savadlısıdır bu, bir ənsab-ül ərəb, ərəblərin nəslinə, hamısının nəslini tanıyır, kim vələ tüsnadır, kim halalçadır, hamısı. Və vəqa'iha, vəqa'iha və onun hərəkətlərinə, yəni o ərəblər neyini bilən, kimlə müharibə eləyiblər, nə vaxt sülh eləyiblər, bunların hamısını bilir. Və əyyamil cahiliyyə, cahiliyyət əyyamına və əş'aril ərəbiyyə və ərəb şeirlər. O vaxt ərəblər şeir çox yazırlar. Onlar da alimdir. Kim bu şeiri yazır, bu şeirin mənası nədir hamısı? Məsələn, Adam və Məhəmməd Füzulünün şeirini izah eləyir. Amma dindən qan da yox, rəfə yoxdur məsələn. Fəqalə annəbi, Allahın Rəsulü buyurdu sallallahu aleyhi və sələm, buyurdu ki, zəkə ilmun, o bir elmdir ki, la yavurru mən cahiləh, onu bilməyənə zərər verməz. Yəni, o adam o şeylə bilməsə insan, ona ziyan yoxdur. Və la yənfəu mən amilə və fayda verməsə onu bilənə. O elmlər bilənə o elm fayda verməz. Həmin adama fayda verməz. Qalın nəbiyyü sallallahu aleyhi və sələm. Allahın Peyğəmbəri buyurub, İnnəməl ilmu sələf, elm üç dənə olar. Ayətun mühkəmə, bir dənə mühkəm ayə ki, sərihən dəlal edirli bir şeyə. Əv farizatun adilə, ya adilə bir fərizə, yəni cənab-ı qüslü deyil, məsələn, vacib bir əməldir. Rəvayətdir cənab-ı qüslü haqqında var. Əv sünnətun qayəmə, ya bir sünnətdir qayəmə, yəni müstəhəbbi sünnət. Cümə qüslü, məsələn. Və mən xalahunna fəhüvə fadl. Bundan artıq şeylə fəhüvə fadlun. O artıq bir, fəzl, yəni artıq bir şeydir. Yəni insan onu bilməsə, ahirətinə ziyan vurmasa o mənim. Bir hadisdə var, mən sələkə tariqan yatdubu fihi ilmən, hər kəs bir yol gedək ki, o yolda elmi tələb eləyə, sələkə Allah bihi tariqan iləl cənnə. Allah onun üçün bir yol açar cənnətə. Haqqullahi aləl ibad, Allahın haqqı onun bəndələrinin boynuna nədir? Ən yəqulu ma yələmun, ki bəndələr danışsınlar o şeyi ki bilirlər, yəni Allah tərəfindən gələn şeylər danışsınlar. Və yəqifu və deyansınlar, töküm verməsinlər. İndə ma la ya'lamun. O şu vaxt ki bilmirlər. Mən hafizə minə hadifinə 40 hadifən. Hər kəs hifz eləsə bizim hədislərimizdən 40 hadis. Bağafahullahu yevməl qiyamə. Allah qiyamət günü onu dirildər. Alimən fəqihən. Alim və fəqih. Hadisi hifz eləmənin neçə cür mənası var. Bir o ki yazasan, qoruyasan onu nəsil üçün. Bir o ki onun mənasını düzgün qoruyasan. Bir de o ki yadında saxlayasan və onu əməl eləyəsən. Neçə cür hifz mərtəbələr var. Əl-vüqufu ində şübhə, imam buyurur ə.səlam, şübhə vaxtı deyənmək, fətvə verməmək, xeyrün minəl iqtiham, daha üstündür, minəl iqtiham fil hələkə, həlakətə girməkdən, baş verməkdən. Bu, o demək, dur, həlakətə baş verməmək yaxşı idi, amma deyənmək ondan da yaxşı idi, yox, vələblərdə belə şey var. Məsələn, Əliyyun xeyrün min Ömər, məsələn. Yəni, Ömər də xeyirlidir, ə.səlam da xeyirlidir, haqqında, xeyri haqqında bir şey demir orada. Bu da ərəbin bir ifadəsidir, belə cümlədən işlədirlər. Sonra, la yəsəukum, hədistə var, geniş dörsüzə, caiz dörsüzə, fima yənzilu bikum, mimad, la ta'ləmun, sizə ki,
Fimayan zilibikum. Sizə bir məsələ gəlib. Mimala ta'lamun. Və siz onu bilmirsiniz, bizdən eşitməmisiniz. Caizdir. Yalnız bu caizdir ki, illər kaffu deyanasız, aynı susasız onun haqqında. Və təfəbbüd. Və radu ilə əymətəl xuda. Və imamlara qaytarırsınız. Sualı verirsiniz imamlara. Hatta yaxmülüküm. Tanı ki, onlar sizi apararlar. Aləl qast. Düzgünlüyə. Və bəccilu ankum fihi əl-əma. Və sizin körlüğünüzü o məsələdən götürərlər. Və yuarifukum fihi l-haqqa. Və sizə orada haqqı bəyan edirlər. Qala Allah Teala, Allah özü Quranda buyurur, Fəsəlu əhlə zikri in kuntum la ta'lamun. Soruşun zikr əhlindən, əgər bilmirsinizsə. İnnəmə yəhlükun nas, ləənnəhum la yəsəlun. Hadisdə var, insanlar ona görə halaq olublar ki, çünki onlar sual eləməyiblər. İmamlardan, əhl-i beytdən sual eləməyiblər. Peyğəmbərlərdən sual eləməyiblər. Ona görə halaq olublar. Hadis var, buyurur, bima vahidullahi. Allahın nə ilə tək bilim, vahid bilim, tevhid. Gör, nə deyir? Deyir, ya Yunus, la təkunnənnə mubtədiğən. Bidət əhli olma ki, onda olarsan mübahid. Mən nəzərə bir rəyi, hər kəs özünə rəyi ilə nəzər eləyə, hələ ki, həlak olar. Və mən tərəkə əhlə beyti nəbiyyihi, hər kəs Peyğəmbərin əhli beytini tərk eləyə, zallə azar. Və mən tərəkə kitab Allah və hər kəs Allahın kitabını da tərk eləyə və qovlə nəbiyyihi və Peyğəmbərin sünnətini tərk eləyə rivayətlərini. Peyğəmbərin sallallahu aleyhi ve sellem köklü rivayətləri var, köklü, umumi rivayətləri. Kəfərə, o adam kafir olar, küfrə.